Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Elçin Cəfərov oğlu Canla objektiv qarşısına keçib. Sənətçi övladı ilə şəklini Instagram hesabında yayımlayıb. Elçin Canın ad günü olduğunu bildirib. O fotoya, ey oğul, dost ol, haqqı quru, ədalətli ol, mərhəmətli ol, ey Tanrının hədiyəsi, dost ol, yeni yaşın mübarək sözlərini yazıb. Biz də kanalımız adından balaca canın doğum gününü təbrik edir, ona xoşbəxt gələcək arzulayırıq.